Hər gün ən son xəbərlər haqqında məlumat almaq istəyirsinizsə kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik. Xəbər verdiyimiz kimi Yevlaqda baş verən qəzada ölənlərdən biri də bu gün toy olacaq Nuranə Hüseynovadır. Toy üçün gözəllik salonuna gedərək qəzaya düşən Nuranənin sosial şəbəkədə fotosu yayılıb. Gedədəki hadisə rayonunun Səmədəbəd kəndində baş verib. BMW X5 markalı avtomobili idarə etmədən çıxaraq yuxarı Qarabağ kanalınaşıb. Hadisə nəticəsində avtombildə olan 1991-ci il təvəllüdlü Qasımov Fəmil Abbasoğlu, 2004-cü il təvəllüdlü Hüseynova Nuranə Hümbətqızı və Əmsi qızı Günay Hüseynova dünyasını dəyişib. Avtombildə olan digər sərnişin Xeyr Hüseynova isə xəstəxanaya çatdırılıb. Xəbər verdiyimiz kimi xalq artisti Könül Xəsiyevanın boğazında şiş aşkarlanıb. Xanandə müalicəsi üçün lazım olan 254 min manatı toplayıb bu vaxt da Xasiyeva özü məlumat yayıb. O bildirib ki, sevənlərindən biri ona 60 min dollar verib. Muğam ifaçısı artıq müalicəsi üçün Almaniyaya yollanacaq. Qeyd edək ki, bundan əvvəl Könül Xasiyeva bir xanım rəfiqəsinə ona 100 min bağışlayacağını demişdi. O eyni zamanda əməkdar artist Yusuf Mustafayevə 1000 dollar göndərdiyini açıqlamışdı. Daha sonra isə ifaçıya bir xanım ona 30 min manat, Rusiyada yaşayan bir bəyin isə 20 min manat bağışladı açıqlayıb. Hər gün ən son xəbərlər haqqında məlumat almaq istəyirsinizsə kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik.